Görende kocadan kışkırır şeşi beş. Ama yaşı 135 Lelabi Bangladeş. Tahtada görende kocadan kışkırır şeşi beş. Hala diremişim küncə ki davaya düşür neyim var. Mənə deyir ki ehtiyacım var. Dedim mənə deyir ki mənə ehtiyacım var. Həriyyəti Biricilər əzab Harsa girib narada yat. Ay brat, ay. Qorxdun hala doğuşan. Sən nənəmi əkici bura gələ. Niyə söyüş-söyüşsüz uşaqlar? Ama sən bilmirsən buranın vəziyyətinə biz baxırıq. Nəyə baxırsan özün bilərsən. Deyirəm niyə söyüş-söyüş? Söyür yaxşı. Biz deyirik hala yaxşı eləyirik söyürük. Sən tanımadığın adamı niyə söyməlisin? Əcəb elə. Baxın uşaqlar. Düz yolda döyürsünüz. Sonsuz da əminəm ki sizin heç kimə bir faydanız yoxdur. Heç olmasa yedin normal bir iş tapın, işləyin, evdəkilərə bir faydanız deyəsin. Sən nə ağıl öyrətsən?